Altınız qara torpaqdır, üstünüz yaşıl yarpaqdır, ruhunuz hər vaxt oyaqdır, şərqlər, şərqlər. Şərq əlif, ruhunuz qarşısında baş əlif. Onlar az yaşadılar, az ömürlərində şəhid bədənləri ilə ötüb gələn nəsillər üçün elə rahat, elə hamar yol saldılar ki, xalq bir gecənin içində 1000 illik yol qət etdi. Qızın oğlan çağı 20 yan var. Üstünü hiss edib insan canında bütün görülmemiş bir izdiham var müqəddəs şəhidlər diyarında. Ötsə də neçə qış bahar, yoldan çıxmış qara yanlar, ürəklərdə yeriniz var, şəhidlər, şəhidlər. Oğullarımızın vətənə eşqi ilə alışıb yanan sinələri, tankların, avtomatları çox belələrinə dirəndir. Adlıq yolunu seçən xalqımız, şəhadət şərbətin içən xalqımız, əli yalın silahsız düşmənə qarşı şirin canından keçən xalqımız. Bir ildən sonra tarixin yada daha bəhlənmiş əllərimizin qranından boylanan tip sənin bizlərə öz bir il əvvəlki sualların cavabını istəyir. Bizim günahımız nəyidir? Axın, axın, gəlir ellər, əllərdə qan qənəfillər, sizi unutmur nəsillər, şəhidlər, şəhidlər. Haq yolundan dönmədiniz, dağlara inmədiniz, məşəl olub sönmədiniz, şəhidlər, şəhidlər. O gecə yurdumuzun yenilməz başına özü boyda qara yaylıq bağlayan gecə idi. Anaları, ataları, qardaşları, bacıları ağladan gecə idi o gecə. 20 yanvar hadisəsində 137 nəfər şəhid olur. 744 nəfər yaralanır. 841 nəfər qanunsuz olaraq həbs edilir. Amız Azərbaycan, hər birimiz sənə qurban. Uğrunda kestilər candan, şəhidlər, şəhidlər. Gündə nə qədər illər ötsə də, yarası sağalmaz, ağrısı bitməz. Gözlərdəki yaşlar, acı səyrədilər. Yaddaşlar və həllər.
sənəsi xain güllələr, vətən evadını qorxuda bilmək. Azadlıq naminə qalxan milləti, heç naminə dəli susdura bilməz.